Bugün Yekşembe, Hazar ayının 4-ü, 1397. Yavaş yavaş yağış yağırır. Əhvalatım bir, bambaşqadır. Əcib əhvalatım var. Gah özümü dənizlərdə görürəm. Gah özümü çöllərdə yap yalğız görürəm. Gah dostlarla, əzizlərlə özümü bir cəşnə görürəm. Gah şairlərlə şeir oxuram. Gah uçuram. Gah dənizlə danışıram, gah yapraqlarla oynuram, yapraqlarla məst oluram, yağmurla oxuram, gah dəniz məni özünə çağırır, gah rüyalar içində uçuram, quşlar kimin uçuram.